Sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim paralel verilişində görüşürük. Təqvim yazının 12-ci gününə yola salırıqardı. Təbiətin isə görünür bu il üçün öz təqvimi var. Hələ havaları qızdırmaq meyli hiss edilmir. Yenidən şimal yarımkürəsinə arktik soyuq hava axınları daxil olub və şimaldan başlayan qarış haftalı hava biz tərəflərə də gəlib. Əlimdəki smartfonla yaxın bir həftənin hava durumunu müşahidə edirəm və martın 20-sində keçə və gündüzün birləşdiyi zaman havanın 10 dərəcədək istiləşməsini göstərsə də gecələr hərarətin 4 dərəcədən yuxarı qalxmayacağını, o cümlədən küləklə müşahiət olmasını da bildirir. Bakı və Abşeron isə elə bir yerdir ki, burada havanın temperaturu 10 dərəcədən aşağı oldu, hesab etmək olar ki, qış hələ məmləkəti tərk etməyib. Niyəsi də bəllidir. Rusubətə digər bölgələrimizdən daha yüksəkdir. Çünki yarmadayıq. Üç tərəfdən dənizlə əhatə olunmuşuq. Dəniz havası isə küləyin generasiya mənbəyidir. Yaxın xarici ölkələri seyd etmişsiniz. Dənizə çıxışı olan ölkələr külək elektrik stansiyalarını çalışdırırlar. Dənizdə sahilə yaxın yerlərdə inşa etməyə. Bununla küləkdən alınacaq enerjinin stabilliyini artırmaq niyyəti gətirirlər. Alternativ enerji mənbələri yaxşıdır. Mən də yerdim ki, gözlədiyimizdən də ümidverici bir enerji mənbəyidir. Çünki ətraf mühitə təsirləri demək olar ki yoxdur və xammal kimi təbiətin daim bərpa etdiyi resursları, küləyi və günəş şüalarını istifadə edir. Ancaq bizim Abşeronun bir eyi var bu baxımdan. Şoxlarına elə gəlir ki, külək nə qədər güclü olarsa, alınan enerjidə bir o qədər çox olar. Təəssüf ki, belə deyil. Avtomobillər üçün magistral yolda təhlükəsizlik və yanacağa qənaət baxımından ideal sürət 90 km/saat olduğu kimi, küləkdən də elektrikin hasil edilməsinin faydalılıq əmsalı onun sürətinin saniyədə 15-16 km həddindədir. Daha böyük sürətlərdə turbinlər sadəcə bloklanır, o baxımdan ki, bu da təhlükəsiz istismar məsələlərinə bağlıdır. Hava proqnozları veriləndə bir diqqət edin. Görün Abşeronda küləyin sürəti nə qədər olur? Elə ki, V ylt eşidirsiniz, demək 20 km/s-dən yuxarıdır. Ancaq bundan 2 dəfə də çox olan vaxtlar olur. Külək gücləndikcə dalğaların hündürlüyü də artır. Bu isə risk deməkdir. İlk növbədə dəniz nevçiləri üçün. Bəzən fəsadları faciəvi də olur. Çünki nə qədər hazırlıqlı olsan da, hər gözlənilməz hadisəni proqnozlaşdırmaq faktiki mümkünsüzdür. Ona görə də hava şəraitinin 13 mart tarixinə qədər kəskin dəyişəcəyinə, açıq dənizdə küləyin sürətinin ara bir tufan həddinə çatacağına dair proqnozla əlaqədar Azərbaycan Dövlət Neft Şirkəti dəniz mədənlərində yüksək dərəcəli təhlükəsizlik tədbirləri həyata keçirməyə qərar alıb. Şirkətdən verilən məlumata görə, dəniz özül və konstruksiyalarının dalğalara qarşı davamlılığının son zamanlar artırılması əvvəlcədən görülmüş tədbirlərlə yanaşı işçilərin təhlükəsizliyini maksimum səviyyədə təmin etmək üçün bir sıra obyektlərdən əməkdaşların təxliyəsi də həyata keçirilib. Hava şəraitinin kəskin pisləşməsi ilə bağlı açıq hava şəraitində işlər məhdudlaşdırılıb. Heç bilirsiniz, dəniz neftçilərinin sayına qədərdir. Ümumilikdə 15 min nəfərə yaxındır. Düzdür, hamısı neft məhsullatı ilə məşğul olmur. Bura neft və qazın kəşfiyyatı, quyuların qazılması, quyuların istismar edilməsi və həmçinin tikinti quraşdırma işləri ilə məşğul olan mütəxəssislər daxildir. Ancaq tək bir neft daşlarında dirəklər üzərindəki şəhərdə eyni zamanda 2000 nəfər işləyir. Ona görə də dəniz neftini hasil etmək sizlərə uzaqdan asan gəlməsin. Hava şəraiti isə nəinki dənizə, həmçinin Socarın qurudakı obyektlərinin iş rejiminə də təsir edir. Azərqa neçə gündür ki, qeyri-stabil hava şəraitində işə köklənib. Hələlik isə xəbər axınına keçid edək. Görək başa vurduğumuz həftə ərzində neftimiz və qazımız ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə oldu. Neft sektoru Azərbaycanın dövlət büdcəsinin gəlirlərinin və ticarət balansının müsbət saldosunun formalaşmasında əvvəlki kimi aparıcı rol oynayır. Azərbaycan hökumətinin 2020-ci ilin yekunlarına həsr edilmiş hesabatında qeyd olunur ki, ixracın strukturunda əsas həcm, yəni 86.53% neftin, təbii qazın və neft məhsullarının payına düşüb. İxrac məlumatlarının təhlili göstərir ki, ötən il Azərbaycan neftinin Amerika kıtəsindən başqa bütün kontinentlərdə alıcıları olub. Azərbaycan neftinin alıcıları arasında Belarus, Tunis, İsrail, Singapur, Vyetnam kimi ölkələrlə yanaşı Avstraliyada yer alıb. 2020-ci ilin yekunları üzrə Azərbaycan neftinə idxal edən ölkələrin ilk üçlüyünə İtaliya, Çin və Xorvatiya daxil olub. Endete Global şirkəti Xəzər dənizindən hasil edilən və Avropa ölkələrinə nəql edilməsi üçün nəzərdə tutulan qazı Trans-Adriyatik qaz boru kəməri ilə nəql edən TAP AG konsorsiyumu ilə ikin yoxlama tədqiqatının tamamlanması üzrə müqavilə imzalayıb. NDT Global şirkəti bildirir ki, 878 kilometr uzunluğundakı magistral qaz kəməri sistemi bir çox çətin xüsusiyyətlərə malikdir. Belə ki, bu kəməri dağlıq ərazi, mürəkkəb relieflü yüksəkliklərdən və kompleks sualtı dərinlik profili sistemdir. Şirkətin malik olduğu Artscan texnologiyası borunun təhlikəsiz istismarı üçün lazım olan bütün problemləri aradan qaldırmağa kömək edir. Gələn ilin mart ayında Bakı-Novorossiysk boru kəməri ilə Azərbaycan 85 min ton və ya 600 min baril neft ixracı planlaşdırıb. 2021-ci ildə Azərbaycan Rusiya üzərindən neftin ixracını fevralın ortasından başlayıb və ötən ayda 85 min ton neft nəql edib. Xatırladaq ki, Azərbaycan müstəqillik illərində öz neftindən ixracına 1997-ci ilin oktyabrında Bakı-Novorossiysk kəməri ilə başlayıb. Bu mərhələdə neftin ixracının maksimal həddi 5 milyon ton 2005-ci illə qeyd olunub. Beləliklə klimatik faktorların enerji məsələlərinə təsirləri kifayət qədərdir. Əgər hava qış şəraitində soyuyursa, enerji olan tələbatda yüksəlir. Yay mövsümündə isə havanın temperaturunun artımı ona olan tələbatla düz mütənasiblik təşkil edir. Ona görə də yola saldığımız həftənin ilk iş günü məhz tələbatla bağlı yayılan xəbərlərin fonunda brend markalı neftin qiyməti ötən il yanvarın əvvəlindəki göstəricilərinə çatdı. Amma bu dəfə tələbat gələcək aylarla bağlı idi. Elə London birjasında fantam vuran da may ayının futures qiymətləri idi. بازar ertəsi ən bahalı neft partiyası 71 dollar 38 sentə satıldı. Niyə neft 1-dən birə 70 həddini aşa bildi? Təbii ki, burada OPEC+ Plus çərçivəsində martın 4-ü axşam hasilatın may ayına qədər artırılmaması ilə bağlı qəbul edilən qərarlara azarı iştirakçıları tərəfindən göstərilən emosional münasibətin enerjisi var. Əgər belə olmasaydı, neft bu günə daha da baha qiymətə ticarət edilərdi. Lakin sonrakı günlər 68 dollar ətrafında ticarət edilsə də, dünən yenidən 70-ə doğru irəliləməyə başladı. Burada tamaşaçılara maraqlı bir detalı açıqlayacağam. Bəzən eyni marka neftü şön eyni zamanda London birjasında iki müxtəlif qiymətlə rastlaşanda təəccüblənməyin. Bunlar müxtəlif aylar üçün qiymətlərdir. Dünən London birjası brend markalı neft üçün 69 dollar 19 sent səviyyəsində bağlansa da, bu aprel ayında bazarda satılacaq qiymətlərdir. May ayı üçün həmin qiymətlər 69-tan 178 üzərində fokuslaşmışdı. Bu deməkdir ki, bazar gələcəyə daha optimis baxır və tələbatın artacağına inanır. Elə qiymətləri artıran amillər də məhz tələbata bağlı və OPEC-in açıqladığı hesabatdan qaynaqlanır. OPEC hesabatına görə 2021-ci ildə neftə olan tələbat ötən illə müqayisədə 5.9 milyon barrel artaraq 96.3 milyon barrel təşkil edəcək. Bundan əvvəlki hesabatda gündəlik artım 100 min barrel az idi. Opaq bildirir ki, bu ilin fevralında dünyada ortalama olaraq 92,28 milyon barel neft hasil edildi. Bu həcmlər 2020-ci ilin fevralı ilə müqayisədə 7,62 milyon barel azdır. Ancaq ilin ikinci yarısı hasilat tələbatın artması ilə əlaqədar yüksələcək. Elapuhaqda Rusiyanın ən böyük özəl neft şirkəti olan Lukoilun ortaq sahibi və prezidenti Vahid Ələkbərov da fikrini açıqlayarkən bildirib ki, hasilat sənayesinə investisiya çatışmazlığı səbəbindən yaxın beş illikdə dünya neft bazarında neft və qaz tədarükü çatışmazlığı riski yarana bilər. Artıq neft sektoru investisiya qıtlığı dövründə yaşayır. Yaşıl enerjinin bazardakı perspektivlərinə dair stimullaşdırıcı təkliflər maliyyə sektorunun da bu sahəyə güclü dəstəyi ilə müşayiət edilir. Nəticədə dekarbonlaşma və ekoloji təmizlik məsələləri ənənəvi enerji daşıyıcıları üçün kapital bazarına məhdud giriş yaradır, deyə Lukoilun prezidenti bazarın üzləşə biləcəyi neft qıtlığının səbəblərini izah etdi. Ələkbərovun proqnozlarında həqiqət var. Çünki biz artıq müşahidə edirik ki, banklar və investorlar alternativ enerji mənbələrinə keçidi necə təntəraqla dəstəkləyir və bəzi hallarda nümayişkarana şəkildə karbon yəni olan şirkətlərə investisiya qoymadan imtina edirlər. Bunlardan biri və ən nəhəngi kapitalı 1.3 trilyon dollara yaxınlaşan Norveç suveren fondu, daha dəqiq ifadə etsək, Norveç təqaüd fondudur hansı ki cari il təzəcə başlamış elan etdi ki onun aktivlərində bir dənə də olsun neft və qaz hasilatı ilə məşğul olan şirkət yoxdur. Bu fond ABŞ-ın nüfuzlu Peterson Institute for International Economics tərəfindən tərtib edilən və suveren fondların şəffaflıq və hesabatlıq üzrə qiymətləndirmə cədvəlində lider olub özü də absolut, yəni şəksiz lider. Nədən ki, dünyanın 64 suveren fondu arasında yeganə əsidir ki, 100 mümkün xalqdan hamısını toplaya bildi. Azərbaycanın da sevinməyə haqqı var. Çünki bu reytinq cədvəlində onun suveren fondu, dövlətinin fondu 92 xal toplayaraq 5-ci yerdə qərarlaşa bilib. Qiymətləndirmə qlobal suveren fondların vəsaitlərinin idarə edilməsi, idarəçilik, dayanıqlıq, şəffaflıq və hesabatlıq və eləcə də Santiago prinsiplərinin tətbiqi kimi müxtəlif istiqamətlərin dəyərləndirilməsi əsasında formalaşıb. Biz öz ne fondumuzla fəxr edə bilərik. Əslində o yarananda onun bünövrəsi şəffaflıq və hesabatlıq kimi bir-birindən ayrılmaz sütunlar üzərində qurulduğundan Azərbaycanın Suveren Fonduna heç vaxt hansısa iradlar da olmayıb. Şəffaflığın təmin edilməsi isə cəmiyyət üçün fəaliyyət hesabatlarını mütəmadi açıqlaması və anlamlı formada təqdimatı ilə əlaqədardır. Neft fondu bütün sivil dövlətlərin praktikada tətbiq etdiyi hesabatlıq qaydalarından istifadə edir. Hər rüb özünün gəlirlərini, xərclərini, aktivlərini, layihələr üzrə xərcləmələrini və gəlirlərinin təsnifatını dərclədir. Daha sonra illik audit edilmiş geniş hesabatını açıqlayır və hamısı da virtual aləmdə, saytda yerləşdirilir. İndi baxaq, Azərbaycanda bunu daha kim edir? Bu qayda BİRCƏ BP Azərbaycan şirkətinin hesabatlarına rast gəlmək mümkündür. Sokarda da hesabatlar var ancaq yarandığı gündən dünyanın aparıcı xarici neft şirkətləri ilə işbirliyində olsa da 21-ci əsrin 21-ci ilində belə Socar verdiş edə bilməyib ki, rüblük hesabatını da açıqlamalıdır cəmiyyət üçün. Və mən inanmıram ki, Socarın bunu edə bilməməsi onun nə strukturu ilə bağlıdır, nə də böyüklüyü. Çünki dünyanın 100-dən artıq ölkəsində fəaliyyət lövbəri salmış və dövriyyəsi sokardan 100 dəfəyə dəqiq böyük olan şirkətlər üçün rüblük hesabatlıq təkcə adi həyat tərzi məsələsinə çevrilməyib, həm də dünyanın mövcüz çağırışları ilə həm ahəng atdımlamaq məsələsidir. Hesabatlıqdan söz düşmüşkən, Milli Məclisin martın 16-sında keçiriləcək iclasında Hökumətin 2020-ci ildə Azərbaycanın sosial iqtisadi inkişafının yekunlarına dair hesabatının dinlənməsi keçirilməlidir. Mən bu xəbəri oxuyar oxumaz Azərbaycan hökumətinin, yəni Nazirlər Kabinetinin rəsmi internet səhifəsinə daxil oldum və hər il olduğu kimi yenə də hesabatının mətninə rast gəlmədim. Bilirsiniz niyə? Çünki bu saytda heç hesabat qrafası belə yoxdur. Word formatında yığılmış mətn cəmi 2 düyməyə sıxmaq lazımdır ki, onu PDF fayla keçirib, içərisindəki bütün cədvəllər və qrafikləri transfer edəsən sayta. Yəni bu qədər asan bir məsələ öz icrasını tapsa, onda növbəti il də Nəf fondumuza dair dediklərimizi onun haqqında da tək biz yox, uzaqdakılar da deyər. Hesabatda isə respublikada makroiqtisadi vəziyyətin təhlili COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində görülən tədbirlər, ötən ilin dövlət büdcəsinin icrasına dair məlumatlar, maliyyə bazarlarının ayrı-ayrı segmentlərinin inkişafı və sər ilə xır məlumatlar yer alıb. Neft və qaz bölməsi də var. Ancaq bu haqqda danışan olacağını bilmirəm. Çünki neft mövzusu artıq Azərbaycanda cəmiyyət üçün ancaq onun dünya bazar qiymətləri fonunda marağa çevrilib. Ölkə iqtisadiyyatı neft gəlirlərindən asılı olduğu halda, hökumətin iqtisadi bloquna daxil olan hansısa bir qurumun saytında neftin real iqtisadiyyatımızda oynadığı rolu əks etdirən hansısa nəyə yazıya, nə operativ təhlilə, nə də qurucu statistikağa rast gəlməzsən. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev isə hər imkanı düşdüyücə hökuməti şəffaflığa çağırır. Hesabatlıq məsələlərini qabardır. Ancaq məsələ bununla bitməməlidir ki, hansısa qurum öz saytında maliyyə terminli nəsə yerləşdirdi və bununla da işini bitirdi. O hesabatlar təşəh banklardan kredit almaq üçün deyil, həm də cəmiyyətdən inam kreditini qazanmaq sənədidir. Ona görə də onun dili də cəmiyyətə çatdırılma mexanizmləri də anlamlı şəkildə olmalıdır. Nə isə, ümidvaram ki, bu hesabatlıq məsələləri sırf texniki məqamlardır. İstək olduğu zaman həlli çox tez tapılır. Azərbaycan prezidenti İlham Əliyev isə dünən Avropa Yenidənqurma və İnşaat Bankının yeni prezidenti xanım Odile Renobassono və bankın rəhbərliyinin digər nümayəndələrini video formatda qəbul edərkən bir sıra maraqlı məsələlərə toxunub Azərbaycandakı layihələrə 3 milyard avrodan çox məbləğdə maliyyə ayırmasını xatırladan dövlət başçısı Avropa Yenidənqurma və İnşaat Bankının bizim enerji layihələrinə, xüsusilə Cənub Qaz dəhlizinin sonuncu hissəsi olan Tapaq 1 milyard avro məbləğində verdiyi maliyyə dəstəyinə görə minnətdarlığını bildirib və Cənub Qaz dəhlizi ilə Azərbaycan qazının Avropa bazarlarına nəqlini Avrasiyanın enerji xəritəsini dəyişən tarixi nailiyyət olduğunu vurğulayıb. Burada bir həyəyə çıxmaq istərdim. Azərbaycan qazından artıq 72-ci gündür ki, Avropadakı istehlakçılar istifadə edir və artıq yeni-yeni ölkələr özlərinin enerji təhlükəsizliklərini təmin etmək və alternativ mənbədən qaz əldə etmək ümidi ilə rəsmi Bakiyə müraciət edirlər. Martın 10-da Azərbaycan Respublikasının xarici işlər naziri Ceyhun Bayramov ilə ölkəmizdə işgüzar səfərdə olan Macaristanın xarici işlər və ticarət naziri Peter Csarto arasında keçirilən görüşdə qonaq Budapeştin həmişə Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini və Cənub Qaz dəhlizinin qaz mənbələri və marşrutların diversifikasiyası baxımından Macaristan üçün böyük önəm daşıdığını qeyd edib. Yəni Macaristan Cənub qaz dəhlizinin genişləndirildiyi zaman Azərbaycandan əhəmiyyətli miqdarda qaz ala bilmək arzusunu rəsmi olaraq Bakının diqqətininə çatdırıb. Görürsünüzmü? Ölkələr arasında xoş, mülayim siyasi münasibətlərin olması sonda ticarət əlaqələrinin inkişafı ilə nəticələnir. Azərbaycan prezidenti isə "Hazırda bizim əsas məqsədimiz iqtisadiyatımızın şaxələndirilməsini davam etdirməkdir və işğaldan azad edilmiş ərazilərin bərpasıdır" deyə bəyan edir. Dövlət başçısı 10 min kvadrat kilometrdən böyük bir ərazinin yenidən qurulmalı olduğunu və bu məsələlərin həllində Avropa Yenidənqurma və İnşaat Bankı ilə əməkdaşlığa güvəndiyini söyləyib. Təbii ki, işğaldan azad olunmuş torpaqlardakı yaşıl enerji zonası mövzusu burada da diqqət mərkəzində olub. Biz əsasən bərpa olunan enerji mənbələrindən, su, günəş və külək mənbələrindən istifadə etməyi planlaşdırırıq, deyə Prezident İlham Əliyev bunu Azərbaycanın və regionun inkişafında yeni bir dövür və ya hətta yeni bir əra adlandırır. Avropa Yenidənqurma və İnkişaf Bankının rəhbəri isə Azərbaycan hökuməti ilə külək və günəş enerjisi sahələrində əməkdaşlıq etdiklərini deyərək bununla bağlı qanunvericilik bazasının qəbul edilməsinin önəminə toxunub. Yəni alternativ energetikanın Azərbaycan da inkişafına neft və qazdan fərqli olaraq qanunlarla tənzimlənməsinə diqqəti yönəldilib. Qeyd etdim ki, bizdə neft və qaz haqqında qanun olmadığından yataqların xarici şirkətlərlə işlənməsi mexanizmi, hasilatın pay bölgüsü sazishləri ilə həyata keçirilir. Energetika Nazirliyi hazırda bərpa olunan enerji mənbələri ilə bağlı qanunu hökumətin strukturları ilə müzakirə edir və cari ildə onun parlamentə təqdimatı planlaşdırılır. Avropa Yenidənqurma və İnkişaf Bankı isə artıq Gəncə Green City layihəsinə start verib. Məqsəd ekoloji problemlərin müəyyənləşdirilməsi, bu sahədə prioritet sahələri önə çıxartmaqdır. Yaşıl şəhər planı ayrıca olaraq kəş işıqlandırılmasının və şəhər nəqliyyatının tənzimlənməsi, su və çirkab suvarlarının idarə edilməsi xidmətləri, bərk tutlantılardan faydalı istifadə, mərkəzləşdirilmiş istilik və bərpa olunan enerji infrastrukturunun tətbiqidir. Gördünüzmü? Bu deyilənlər gərək hamısı həllini tapsın ki, yaşıl şəhər adını daşıya biləsən. Bəziləri elə zənn edirlər ki, şəhərdə və ya qəsəbədə evin damına günəş paneli quraşdırıb Küçə işıqlarındakı il iş lampasını LED lampa ilə əvəzləsən yaşıllaşmış olarsan. Xeyr, bu yox hərda sadaladığın məsələlərin kompleks şəkildə tətbiqi və tənzimlənməsi zamanı əldə edilir. Təsəvvür edin, bir anlığa ölkənin ikinci şəhəri üçün nə qədər əhəmiylidir bərk məşəqət tullantlarının idarə olunması. Çünki bu birbaşa ekoloji məsələ, havaya atılan karbon qazının miqdarının azaldılması və deməli insan sağlamlığına təsiri olan amildir. Və nəticədə elektrik enerjisi hasilatına da nail olursan və alınan enerjinin enerjiə qənaətçi vasitələrlə şəhərin yol və küçələrinin işıqlandırılmasına yönəldilməsi təmin edilirsə, bu həm də yol qəzalarının qarşısının alınması, həm də məsuldar qüvvələrdən Əlavə dəyərin yaradılması üçün daha məhsuldar istifadə edilməsi deməkdir. Burada isə mənə ayrılan vaxt bitir. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.